Bu yaxında da Elşən Xəzəri ə, həbs olunduğu ilə bağlı bir məlumat yayılmışdı. Sonra o da təkzib etdi. Nə məsələdir bu? Bir məhən oxuyan var. Elşən nə haralı? Elşən Xəzər meyxanaçı. Biri də var, məfsəhi oxuyan. Onun adı nədir? Bora digahıdır, nədir? Nədir, nədir? O, o? O da nə adı? Talih Bora digahı. Hə, o onun oxularını gördürsüz, Aşura günü xalq arasında. Yə, gedib çıxmışdı ora. İndi oradan bir mərkəzi əlaqlaşma qurub özü Azərbaycan adına, ha. Amma hansı e, qüvvələrlə bir yerdə 313-dür. O boru e, pechli var, e? e? nədir o tualet, nədir o? Budur, bu, hə? bu, bu. Bu nə ilə gəlir ki, həmin həbs olunmalı. Şəkli yoxdur, onu verəsən. Bu həmin həbs olunmalıdır. Toyun tam öz kəndisidir, ha. Oxşayır. Toyuq ya bu. Və bunu mən rəsmi deyirəm, bu həbs olunmalıdır. Hələ bunlar deyil. O özgündürs haqqında da. O, o da kampaniya başdı və özər deyim sizə Türkiyədə sizə qarşı. Bu özgündürs, xalq halı lideri, Cəfərlilərin lideri deyən hmm. və ayrı-ayrı küç ayrı ocaqlarının əlində ələman olaraq Türk dünyasının içərisində məzhəpciliyi gücləndirib, Azərbaycan-Türkiyə arasında məsafə yaratmaq istəyən bu qüvvələri mən hamısına xəbərdarlıq elədim. FETÖlmursan, istərsən MİT ol. Silsən ə e, də ki xam neyni ta kəndi sol qumunda çocuğur fərq eləmir hamınız əziləcəksiniz hamınız ifşolanacaqsınız burda narahat olmasınlar fətor adın çəkəndə narahat olanlara deyirəm ki narahat olmayın elə hamısı gedəcək sizə xoş gələn gəlməyən amma azərbaycana qarşı çalışan türk kimliyinə birliyinə qarşı çalışan, qarşı çalışan hər kəsinə biz hesablaşma zamanını yaşayırıq çünki bu millət minillik hədəfləyib Bu dövlətlər bu yüzyıllıkda böyük bir birlik halında birləşib bütün Avrasiya coğrafiyasını minilliyə aparacaq bir güc kimi meydanə çıxdırıb bir yerdə sizlər bizim aramızda oynaya bilməzsiniz, bizim başımızı qarışdıra bilməsiniz, biz də sizə bu imkanı və fürsəti tanıya bilmərik. Budur bir keçək. İndi də deyirsiniz ki, o Xəzər nə idi? Elşən Xəzər. Elşən xəzər. El xəzər. Sənin ə, ə, bu ə, bizim pənahdəyin dostu ocaq necat var, e? Onla işbirliğinde olduğunu hər kəs bilir. Yo, Zərbəy, burada elə bax ocaq Necatdan. Gördür şəklə də çıxdı həmən. Biz sən ocaq Necatdan ardaş, qardaş, candaş urula. Bun sən hara gəzənəcən? Ay Elşən Xəzər. Və onunla kimi obirçilər və bu obirçilər bayaq musiqi ilə Azərbaycanı aşağılamaq, Azərbaycanın o konservatoriya təfəkkürlü musiqi dünyasına qarşı rimitin metodlarına meydana çıxartdığı çıxardılan sizlər Azərbaycanda söz ola bilməsiniz. Hələ indidə bu gün deyirsiz, həbs olunub biri də deyir ki, yox mən həbs olunmamışam. Bəli. Deyir belə bir şey yoxluğum. Nədən sizin adını çəkilir? Bu Məlum. bir dənə Azərbaycanlı din filosofu da var idi. Bizim DTX apardı, bir 10 saat saxladı, sonra dedi, yox mən həbs olunmamışam. E? Amma təbii ki təlimatla çıxdı ki, növbəti mərhələlərdə özünü yaxşı aparsın indolarda bu cür e, əməliyyatlərə cəhd ol deyəsən bir neçə yun qabaq istinqa çağırır. Belə o da də də onu də kimi də çağırıb növbəti həbslərə e, ha, hazırlıq gedir. Bunlar indi indi bu aqda bəlkə də bu demək bunlar haqqında doğru olmaz. Amma yaxın zamanda hamısı içəridə olacaq, Zarbə, hamısı. Çünki indi niyə görə həbs hazırlamırıq? Zarbə, amma vətənə və dövlətə xidmət edən insan ki, özün əçsaparırsa, insan Dövlətin ayağını qazır, millətimizin e, bu gündə rəzil durumuna salınmasında iştirak eləyirsə, biz ona niyə e, e, cəza verməy arzulayırıq? Əksinə biz deyirik, adam olun, cəzəvəninə getməyin də. Biz əslində olaraq cəzə də arzulamırıq. Deyirik, adam olun. Cəzəvəninə gedə bilərsiniz, uşaqlarınızı başsız qoya bilərsiniz. Biz bundan nə işləyirik, Cəlbəş? Biz kiminsə əslində bulara bizdən çox xeyir verən və onların tarixinə düşəni yoxdur. Bə başqaları qızışdırır, meydanə salır, həbs elətir, sonra da şənin elə sözlər verir ki, həbs müddəti uzanır. Bizə deyir, eləməyin, həbsi çoxalacaq, həbsə həb düşəcək. Qarşılancın belə bir mücadilədən keçdiyimiz bir yerdə bu İran, ə, bu Xamneyi məktəbinə qulluq eleyənlər. Ondan sonra eee dəşi vilayəti fəqiq komaniyə və şura vilayəti fəqiq fərqli värli e, faşçılıq, ərtullahçılıq istəyənlərinə qulluq edənlər birinin gözü Amerikada, birin Avropada, biri nə bilim Tehran'da olan qom məktəbinin nümayəndələrinin hamısına biz deyirik. Siz siz düşünməyin ki, siz təksiniz. Hamınız gedəcəksiniz sohbalara, bu başqa yol yoxdur. Siz bu bütün şansları itirmişsiniz. Zamanında xəbərdarlıq olub dinləməmisiniz. Xəbərdarlıq olub eşitməmisiniz. Siz artıq gecdir. Yavaş-yavaş çamadanlarınızı götürün. çantanızı əlinizə alın. Gəlin dövlət qurumlarına deyin ki, xeyir etlib bizi həbsxanağa aparın. Bizim yolumuz buradadır. <laughs> Biz deməyək, həbs olunsunlar. Nə də sonra deməsinlər ki, polislər zorakılıqla həbs eləyib. Mən deyirəm ki, özləri öz çantalarını götürsünlər, gəlsinlər cəzəbənin qarşısına desinlər ki, bizim yerimiz buradır, çox istərik artı bura girək, çünki başqa yolumuz yoxdur.